hörmətli izləyicilərimiz, mən həkim dietoloq Leyla Zülfüqarlı və bizim dieta verilişimiz olaraq hər həftə sizlərin hüzuruna gəlirik və təbii ki, çalışırıq verilişimiz əsnasında sizlərin illərlə mənə ünvanladığınız suallar əsasında bir müzakirələr aparaq və sizin bu suallarınıza cavab tapaq. Çünki arıqlamaq istəyən insanlar kifayət qədər çoxdur, eyni zamanda kökəlmək istəyənlər də var və sağlam qidalar haqqında bilmədiyimiz çox məlumatlar var ki, onları sizə ötürməliyik və eyni zamanda təbii ki, studiyama dəvət olunan qonağımızla birlikdə sağlam həyat tərzinin formulasını təbii ki, sizlərə açmağa çalışırıq. Bu dəfə də çox hörmətli, sevimli bir qonağım var. Təbii ki, keyfiyyət anlayışı deyəndə ilk ağla gələn bir isim var Azərbaycanda və bu xanım nəinki insanlara təqdim etdiyi musiqilərlə bir partlayış edir. Çünki gündəmi bugünkü gün zəbt eləmək çox asandır. Amma çalışıb yalnız keyfiyyətli musiqilərlə bizlərin ruhunu oxşayan və gündəmdə bir yeniliklərə imza atan bir Sevdə Ələkbərzadə imzası var ki, nə xoş bizə ki, bugün bizim dəvətimizi qəbul edib Sevdə xanım gəlib. Xoş gəlmişsən, əzizim. Çox sağ ol, Leyla, təşəkkür edirəm. Yeni layihəm də mübarək olsun. Səni və bütün komandanı təbrik edirəm. Bugün Leylanı özün üçün bir daha başqa amplarda kəşf elədim, bir aparıcı kimi. Çox, çox da gözəl. Ümumiyyətcə, həmişə bildim ki, sənin çox gözəl danışıq qabiliyyətin var. Çox sağ ol, əzizim. Bir daha əmin oldum. Uğurlu olsun inşallah. Çox sağ ol, əzizim. Və istəyirəm tamaşaçılar da bilsin ki, biz uzun illərin dostluğumuz var deyə bu səmimiyyəti sizdən gizlədə bilmərik. Ona görə veriş əsnasında siz deyə müraciət etmələrin bugün bir səmimi olmazdı, qeyri-səmimi çıxardı deyə. Biz artıq sənə keçmişik, sən deyə həmişə danışırıq, elə verilişdə də belə olsun. Ümumiyyətlə, necəsən? Yaxşıyam, çox sağ olun. Və bir daha bütün xalqımızı Novruz bayramı münasibətilə təbrik eləmək istəyirəm. İnşallah hər bir evə ruzu bərəkət arzu eləyirəm. Bütün evlərdən sevinç səsi gəlsin inşallah yalnız. Və ona görə də studiyamızı belə gözəl bəzən. Bəli, xoşuma çox gəldi. Dekorlar. Novruz abu havası. Ümumiyyətcə, mən Novruz bayramını çox sevirəm. Çox gözəl, bəli. Ən çox sevdiyim bayramlardan. Verilişimiz əsnasında əslində mən müəyyən tövsiyələrim də olacaq ki, bu əslində heç də deyək ki, qeyri-adekvat çıxmasın ki, dietoloq arıqlamaqdan danışır, amma süfrəyə şəkər bura paxlava düzüb. Amma bayramdır. Bayramdır. Yox, əzizlərim, mən onu deyəcəkdim ki, əslində biz yiyə biləcəyik. Sadəcə, həmişə söylədiyim ifadəyə sadiq olmaq istəyirəm ki, biz dozalara sadiq qalsaq, yəni orta dərəcədə qəbul etsək qidaları, o zaman bayram sevincini belə itirmərik. Yəni, həmin o sevimli qalacaq bayram, Novruz bayramı, bir şirniyyat bayramı bizim üçün doğrudan da sevimli qala bilər. Ər nəyəsə doğrudan abartmasaq. Valla, hər bir şey az-az yesən, mən necə arıqlamışdım. Ay canım, hə. Mən hər şey yerdim, mən tort da yerdim, mən hətta pirok da yerdim, mən hər şey yerdim, amma çox az-az yerdim. İstədiyim hər bir şey yeyirdim, az-az. Demək, sənin üçün dieta anlayışı nədir əslində? Elə ki, bu sualı verəcəkdim. Elə madam ki, başladıq, elə ilk sualımız da bu olsun. Çünki verilişimizin adı, yəni ki, bilirsən, dietadır. Bəli. Dieta nədir? Həyat tərzidir əslində. Bəli. Ki, mən də bilirəm ki, tamam, indi bir sürətli həyat tərzi yaşayan bir musiqiçi, deyək ki, həyat tərzi var sizdə. Çətindir. Çətindir. Necə buna nail ola bilirsən? Bə necədir? Nə bilim, bir şey ki, insan çox istəyir, təbii ki, onu deyir, necə ki, mənim bacım 90, 100, demək olar ki, 100 kilodan düşdü. Ema da qonağımız olacaq ki, o danışar o. Əslində, birdən-birə olan bir şey deyildi, illərlə bunun əziyyətini çəkirdi, axır ki, alındı dieta ilə, bu çox çətindir bu qədər kilo atmaq. Mən təbii ki, belə də kök olmamışam, mən 62 kilo idim, ən kök vaxtlarımda 65 kilo olmuşam. Oradan ilk birinci dəfə düşdüm 48 kiloya, indi isə haradasa 53-54 kiloyam belə. Əslində, biz həmişə danışanda səndən deyirdim ki, biraz kökəlmən lazımdır Sevda. Hə, bir ara. O hissəyə gəldi. Bir ara, hə. Normal kilo. Amma yenə zövqlər fərqlidir də. Bəzi insanlar deyir, yox, elə yaxşıdır. Amma boy nə qədərdir? Yox, elə yaxşıdır. Boy nə qədərdir? Boyun 1,59-dur. 1,59-dursa, 1,59-a görə 55-54 kilo normaldır. Yəni, 40 neçələrə düşmək artıq çox aşağıdır ki, o yüzden de bu formanı sevirik. İndi dəbdir də bilirsən, çox arıq olmaq belə, çox incə belə olmaq çox dəbdədir. Elə biz verişimiz əsnasında əslində onlara toxunmaq istəyirik ki, köhnəlmiş stereotipləri qıraq. Yəni, yalnız dəb xətrinə qaçmaq lazım deyil, sağlamlıq formulasında olmaq lazımdır. Yəni, deyək ki, məsələn, illərlə bir podiumu üçün, deyək ki, modellərin həyat tərzi üçün 90-60-90 normaldır.
Deyək ki, bir efir insanlığı üçün də arıq, bu qədər arıq olmaq tamam, deyək ki, qəbul oluna bilər. Amma gündəlik həyat tərzimizdə bir azərbaycanlı xanımını, hamını 90-60-90 təsəvvür edə bilirsiniz. Ya, bu qədər də arıq yox təbii ki. Yox, amma bilirsən, insan var ki, onun artıq genetikası elədir. Hamı onun nəslində arıqdılar, daha çox ona meyillidirlər. Onların, amma əslində bizə də baxanda, bizdə evdə hamı, yəni, biraz topuş olub da. Yəni, bilməm, genetikada əslində kökləyə meyilli var. Hamı kökləyə meyilli idi. Ona görə, yəni, bəlkə də düz deyirsən, bizə o dərəcədə arıqlamaq bəlkə məncə, Sevda, sənin xüsusi xasiyyətin var ki, bu həyat tərzində də, deyək ki, diyet əslində biz dedik ki və bildik ki, həyat tərzi deməkdir. Sənin diyetanda da məhz bu xasiyyətin rol oynuyor. Çünki hamımız bilirik, bir seçici xanımsan, hər şeyə hə demərsən. Hər şeyi yeyə bilmirəm. Mən rəfiqələrim deyir, sən çox kaprizlisən. Deyir, mən kaprizli deyiləm. Mən hər bir şeyi yeyə bilmirəm. İnanın ki, o əgər qidaya nəsə biraz başqa bir yağ atılıbsa, yaxşı ki, belə keyfiyyətsiz olan. Mən onu o saat hiss eləyirəm. Mən bilirəm onu ki, hətta salatda deyirsən ki, bu tərəviz elə bir təzə deyil. Mən mayonez yemirəm. Salatda mayonez olsa, mən o salatı yemirəm. Çox gözəl ki. Bəziləri paytaxt salatları, çoxları mayonez qatır və ya mayonezlə smetanı qarışdır. Mən onu yemirəm. Mən sadəcə evdə eləyəndə mən yalnız sonra smetanı qatıram. Ki, mən həmişə evimizdə söz düşəndə deyirəm ki, biz o qədər qonaqlıqlar ad günə görüşəndə deyirdim, Sevdanın bir salat hazırladı. Çox gözəl əl qabiliyyətində var. Elə o xama ilə olmuşdu deyə. Dadlı idi və doğru idi. Çünki biz işlənmiş qidalardan uzaq durun deyirik insanlar. Bir də xamanı, məsəl üçün, paytaxt salatını eləyəndə, məsələn, bu gün elədim, sabah verəcəm də stola. Xamanı bugün atmıram, sabah atıram xamanı. Çox doğru, çox doğru, möhtəşəmsə. Bəli, yəni bu şeyləri, bir də məsəl üçün, yemək hazırlayanda, bilmirəm, bunu həkimlər deyib, bizdə o duru yağlar var. Aha, bitki yağları. Məsələn, kartoşka qızardırsan, məsələn. Atır, azaldı, təzdən atır. Bu artıq trans jiri olur. Ay, gözəl. İşlənmiş yağda trans yağlardır. Bəli, bu artıq bunu eləmək olmaz. Bir dəfə atırsan, onunla da keyfət çox da böyük xod vermək lazımdır. Ümumiyyətlə, həkimlər deyir ki, belə başa düşdüm ki, qızartmaq üçün, ümumiyyətlə, qızartılı yeməklər ziyandır. Bunu hamımız bilirik də. Daha çox parını, parda və sobada bişmiş, yəni az işlənmiş. Sobada, bəli, bir də biz tuşit eləyirik də. Bir az bişməsini əldə edirik, amma qızartmırıq. Amma əgər qızardırıqsa yenə də, kimsə bunu eləsə, daha yaxşı kərə yağıdır, belə başa düşdüm. Gözəl, demək, biz buradan əslində aşılamaq istədiyimiz nə idi ki? Yəni, mənim qonağım qismində olacaq insanlarla sizə nümunələr göstərmək istəyirik ki, baxın, bir insan həyat tərzində keyfiyyətli işlər görməyə nail olmaq istəyirsə, bu, birinci başdır keyfiyyətli yeməkdən. Yəni, biz nə qədər keyfiyyətli yeyiriksə, o qədər də sağlam olacaq. İnsan nə yeyirsə, insan odur. Tamam, elə doğrudur ki, bunu əslində İbn Sina orta əsrlər dövründən deyib və bunu elə... Bəlkə, Sevoçka, ağlıma bir sual gəldi bu anında. Bu qədər anında bunları düzgün müşahidə edib bilmələrin səbəbi biraz genetikadan gəlir. Çünki çoxları bilir, bilməyənlər də bilsin ki, bir yazıçı ailəsində göz açmışsan. Çünki atan rəhmətlik, Allah rəhmət eləsin, mərhum Çingiz Ələkbərzadə olub, yazıçı və jurnalist və eyni zamanda babanız da Əbülhəsən Ələkbərzadə ki, bunu biz məktəb vaxtlarında hətta əsərlərini Sovet dövrünün ilk romanslarının banisiydi. O dövrlərlə bir əlaqəsi var bəlkə. Yəni, ailədən gəlir bu, eləmi? Valla, bizim evdə həmişə çox dadlı yeməklər olub. Çünki mamam çox gözəl yeməklər pişirdi, çox dadlı yeməklər. Yəni, artıq uşaqlıqda mən dada, keyfiyyətə alışan bir insanım. Ona görə də bəlkə hər bir şeyi yiyə bilmirəm. Ki, orada hiss edirsən ki, keyfiyyətli deyilsa ya. Bəli, bəli. Amma vaxt keçdikcə stereotiplər də dəyişir təbii ki də. O vaxtları düzdür, qida az olurdu, amma vaxtında, zamanında olurdu və təbii olurdu. Düzdür, biz qışda pomidor xiyar yemirdik. Biz zamanında yiyirdik. Mövsümündə dəyən doğurdu. Amma təbii yiyirdik. Hər bir şey təbii idi. Amma indi əfsuslar olsun, o təbii qidalar azalıb. Geni dəyişdirilən çoxdur. Düzdür, digər ölkələrə baxanda yenə bizdə haradasa təbiilik qalıb. Avropa ilə müqayisə. Amma yenə də
artıq çox bir şey dəyişir. Yağlar biz indi natural yağ axtarıq ki, doğrudan da bunlardır. Düzdür, indi biz o əvvəllər biraz qoxu olurdu o semçika yağından. Əsasən düzdür, hamı kərə yağında pişirirdi. Əslində, bir qoxusu olmağı onun nə qədər keyfiyyəti olmasını göstərir. Amma sonra biz avaladıq ki, o elə qoxusu olan keyfiyyəti. Mənim yadımdadır, bizə evə atama zeytun yağı gətirmişdilər. Ay Allah, demək olar ki, qapqara rəngi vardı. İyindən də durmaq olmurdu. Əsl təbii də zeytun yağı, elə o yağdır. Bəli, bəli. Biz alırıq da indi rəngi belə... Necə ki, meyvələr baxırsan ki, toxunulmamış qalır, günlərlə xarab olmur. Yağda da iyi gəlmir. Sobanı açdım, xaladilniki. Oradan, nə bilim, bir 10-15 gün qabaq kələm almışdım. Kələm xarab olmuyor. Mən götürdüm, o kələmi atdım. Bax, bax budur. Sevanın xasiyyətini mən bunu bəyənirəm. Çünki biz qidalanmaya toxunanda, əzizlərim, yalnız kalorinin üzərində danışmırıq. Yəni, yalnız az kalorili olsun, glikemik indeksi aşağı olsun, bu məni kökəltməsin deyə qida yoxdur. Yetər ki, o qidanın qida təhlükəsizliyi qaydaları var. O qida təmiz olsun. Yəni, doğru saxlanılsın, tərkibi düzgün olsun ki, mən Sevdada bunu bəyənirəm. Bu xüsusiyyətlərə yer ayırır. Amma bir iki səhvin də var ki, ora gələcəyik. Gözləyirəm, gözləyirəm. Bilmək istəyirəm. İstəyərdim o səhvlərə toxunmamışdan. Ay, Leyla, bir şey də efir vasitəsilə demək istəyirəm. Deməli, bu yaxınlarda telefonuma lupus qaçət elədim. Aha, bəli, böyüdücü. Böyüdücü. Ki, bu o qədər palma yağından danışırlar. Mən danışmışlar. Bir çox qidalarda palma yağı var. Var, var. O da insan bədəni deyir onu... Həzm prosesindən keçirə bilmir. Çünki niyə palma yağı çox ziyanlıdır? Təsəvvür edin, biz az öncə danışdıq ki, yağlar trans yağa çevrilir. Çox qaynadıqda, çox pişirildikdə ki, kərə yağını özünü çox yandırıb pişirmək olmaz. Məsələn, bir yemək pişirəndə çalışıb hazırlayıb, kərə yağını çiğ şəkildə orada əlavə etməliyik. Mən elə də eləmişəm. Necə ki, bunu fransızlar edir, Avropa xalqı çox bunu edir və çox da yağ yayan ölkədir. Mən bunu bilmirdim, amma 100 dərəcə temperaturda yanaraq əldə olunan bir yağdır. Düşünün, normal temperaturda, məsələn, biz deyirik, bu yağ çox yanarsa trans yağa çevrilir, ziyanı var, yəni hidrogen atomları orada çoxalır. İndi düşünün, palma yağları ümumiyyətlə çox işlənilərək, çox yandırılaraq əldə olan bir yağdır. Bu nə qədər ziyanlıdır? Çox ziyandır. O yüzdən də ehtiyatlı olmalıyıq. Və o lupanı, böyüdürücünü telefona indirəndən sonra dükkanlarda indi nə alıram, o görür sizə xırda-xırda şirka yazılır. Oxuyub götürürsün. Gözəl. Deməli, elə yazırlar ki, ya sən bunu oxuya bilmirsin. İnarsa çoxsunda palmi yağı, palmi yağı. Düşünürəm ki, bu qidanı niyə bura gətirirlər axı, niyə zəhərliyilər? Demək, ən çox hansı qidalarda görürsən, izləyicilərimiz də, çünki bu sualları mənə çox verirlər, palmi yağların ziyanından danışmışdım, böyük bir material vardı. Çox sual verirdilər ki, doktor, nədə var? Mən səslənirdim ki, nəyə ki paketlənmiş qidalar var, hamısında var. Qoy, elə Sevdə xanım özü müşahidə edir. Baxın, lupa ilə xüsusi ilə seçərək. Edir ki, bir həyat təcrübənizdən biz də faydalanaq. İstəyirəm, nə maraqlıdır, siz də bunu eləyin. Düzdür, indi bu təzə çıxandı heç kim bilmirdi, təbii ki. Biz o hazır paketdə piroqlar da alırdıq, nə bilim, vaflilər, piçeynilər. Şiriniyyatlar, ki, o adı hər kəs bilir hansı şiriniyyatlar. İndi başa düşürəm ki, onlar o piroq ki, bir il, iki il sroku var. Onu necə yemək olur? Təbii ki, o... Demək, bu işlənmiş şirniyyatlar, paketlənmiş şirniyyatların tərkibində var, əzizlərim. Bir də fikir verimizə nədə çox var? Mən ona görə insanlara süd məhsullarını alarkən marketlərdən deyil, daha çox, deyək ki, təbiətdən əldə olunan süd, qatıq, kəsmiklər ki, yoxdur. Amma onu da bilmək lazım. Bilirsən ki, bir gün, iki gün bunun, deyək ki, sroku qala bilər. Onları əldə edin, çünki nəyə görə? Daha çox bu işlənmiş bəzi şor məhsulları var, tvaroqlar var, onlara da palma yağı qatılmasının ehtimalı var, piçeyniklərdir. Demək ki, oxuyacaqsınız. Sevdə xanım necədir? Piçeynası var, orera piçeynası. Əslində, mən o piçeynanı çox sevirdim və Amerikada daha çox, amma inanmıram ki, bilməm orada palma yağı var ya yox. O çoxdur, orada da var. Çoxdur, amma burada Bakıda mən onu... Bacım aldı, gətirdi, o arayranı çox sevirdi. Oxudum, gördüm, üstündə palma yağı var. Götürdüm, o piçeynəyə hamısını atdım. Demək, əzizlər, biz burada reklamda, antireklamda məşğul olmuruq, amma adı çəkməyimizdə tamamlı ixtiyarımız var, çünki bu qida verilişidir. Mən düşünürəm, sual vermək istəyirəm bu qida ilə məşğul olan insanlara, nə bilim, bu... Əslində, bizim agentliyimiz var, səslənə bilərik, qida təhlükəsizliyi agentliyi var. Artıq bir ildir fəaliyyət göstərir. Çox ciddi qanun çıxdı əslində ki, demək, GMO qidalar da var, onlar da daha dəhşətli. Margarin yağının özündə orada yazılıb palma yağı. Biz düşünürük, biz çox aldığımız şirniyyatlar, məsələn,
İşte o paketləşdirmə deyil, amma dükanlarda ki, hansı tortlar, onlar hamısı margarin qatır. O margarinlərin içində də mən oxumuşam o böyüdürcülüklə bu paydan ki, orada palma yağı var. Yaxşı, bizi niyə zəhərləyirlər? Bizi niyə biz mən hamımız biz akademikik, biz bilmirik axı çox. Aha, bilməyənlər də var, bəli. Yəni. Demək ki, ümumiləşmiş şəkildə bax istədiyimiz də budur. Bu verilişin əslində ərsəyə gəlməsinin də ən böyük mahiyyəti budur. Rəhbərliyə də təşəkkür edirik ki, hər kəs bunu istəyir ki, bir şəkildə dəstəyimiz olsun, köməyimiz dəysin insanlarla bu və digər şəkildə mübarizə aparaq bu cür səhv qidalara qarşı. Çünki sağlamlığımız birbaşa qidalardan asılıdır. Çox burada danışdıq. İstəyərdim bir deyək ki, mənəvi qidalanacaq dəqiqələrə də ayrılaq. Əslində, Sevda xanım, bizim studiyada musiqiçini əziyyət verib oxutmuruq. O musiqini istəmir, belə deyək. Biləyək ki, çox xoşuma gəlir. Amma az öncə atadan danışdım, Çingiz Ələkbərzadə ismindən danışdım və sizin ikinizin bir arada olan çox möhtəşəm bir əsər var. Çünki çoxları bilmir bəlkə də, Sevda Ələkbərzadə nə qədər gözəl musiqi təqdim edən musiqiçimizdirsə, caz musiqisini bizləri sevdirən musiqiçimizdirsə, eyni zamanda onun bir bəstəkar fəaliyyəti də var. Çünki intro albomundan Salam Allahım adlı çox gözəl əsərdir. Mən çox dəfələrlə ona qulaq asaram, ruhum dincəlir. O əsərin sözləri atanız Çingiz Ələkbərzadə aiddir. Nəsə tarixçəsi var mı o mahnının? Valla, deyim ki, bir tarixçəsi var, yox. Əslində, mənim atamın şeirinə heç vaxt mahnım olmuyor. Çünki onun bir var nəğməkar şair deyiləm. Amma atam nəğməkar şair olmuyor təbii ki. Çox dərin, mənalı fəlsəfi şeirləri var fəlsəfidir, onun. Fəlsəfidir, bəli, çox. Və təbii ki, onun şeirinə mahnı yazmaq üçün böyümək lazım idi. Dünya görüşü, İç dünyanın böyüməli idi. Bəli, dünya görüşü artmalı idi, musiqi zövqüm dəyişməli idi, ümumiyyətcə böyüməli idim. Və musiqi mənim üçün bir fəlsəfədir. Musiqi bir ruhun qidasıdır. Ruhun qidasıdır və bu musiqi təbii ki, ruhun qidasıdır. Oradan belə nədir? Düşünürəm və günlərin bir günü sadəcə, bilmərəm, deyirlərə vəh gəldi mənə, doğrudan da vəh gəldi. Mən çünki bəstəkar deyiləm, amma belə olur da arada, yəni insan musiqin içində çox olanda özü də yaradır. Əsl musiqçi demək ki, həm də yaradıcıdır və siz musiqi yaratdınız. Təbii ki, və düşündüm belə atamın sözü, elə bir ki, özü özündən ani yaranan bir şey oldu. Yəni. Nə gözəl, nə gözəl ki, əsəri yaratdınız. Çünki doğrudan da fəlsəfi bir anlamı var və belə bir mahnılar məncə çox olarsa, indi bu ifadə çox işlənib getdikcə deyilir ki, ümumiyyətlə dünya deqradasiya olmağa doğru gedir. Sanki düşünürəm o deqradasiyanın qarşısını almaq üçün ən gözəl... Düzgün qidalanmaq lazımdır. Və düzgün, doğrudan düzgün qidalanmaq maddi olaraq və eyni zamanda mənəvi olaraq. Bəli. Çünki musiqi də qidadır. Bəli. Ki bunlar doğrudan bizi biz edən, insanı kamil edən, baxın, bu cür amillərdir. Həm ruhun qidası, həm fiziki qida. O yüzden mən istəyərdim, o Filarmoniyada çox gözəl konsert olmuşdu. Mən də orada ön sıralarda gözəl, möhtəşəm əsəri izləyirdim. Elə həmin kadrlardan bir görüntü alaq, yenidən ruhumuz qidalansın və sonra qaydaraq. Məmnuniyyət. Mahnını özü bəstələmişəm və sözləri atama aiddir. İlk dəfədir ki, atamın sözlərinə mahnı ifa edirəm. Çox sağ olun, mahnın adı Salam Allahım.
Çox gözəl bir dinləmədən sonra, ruhumuzun qidalanmasından sonra düşünürəm Sevda xanım, az öncə mən sizin qida səhvlərinizə toxundum. Çünki ümumiyyətlə hər insanın həyatda zaman-zaman xırda səhvləri ola bilir. Tək ki, bizim elə səhvlərimiz qidalanmada olsun. Profesional deyil ya. Orada mənim bildiyim bəzi məqamlar var. Şirniyyatı çox sevirsən. Çox. Şirniyyatı gördüm, özümü saxlaya bilmirəm. Ona görə də biz bura elə paxlava şəkərləri qoymuşuq. Demək, buna görə də mən əslində onun şirniyyat yüklənməsini müəyyən etmək üçün müəyyən testlərimiz var ki, bu hər kəsdə var, bir əhalidə 90%-mızda bu hadisə ola bilir ki, biz şirniyyatı məhz ona görə çox istəyirik, tibbi bir səbəblərdir. Əslində biz onu səndə yoxladıq, o problem yoxdur. Bəli, amma bilirsən, mən analiz verəndə çıxdı ki, qanımda insulin çatışmaması var. Hə, demək, bu nədir? Bu, yaxşı olmayan haldır ki, zaman-zaman şirniyyatı çox yiyəndə, bir var hiperinsulinmiya, yəni insulinin çox olması lazımdır ki, çünki insulin nədir? Mədəaltı vəziyyət, yəni pankreas tərəfindən ifraz olunan elə bir hormondur ki, bizi şəkərdən qoruyur. Yəni, düşünür ki, bu insan şəkəri çox yiyir, bu insulin həmişə depoda dursun ki, gələn şəkər əritsin, bu insan şəkər, diabetik şəkərə tutulmasın. Bir az da təhlükəli məqam odur ki, həm uzun müddət belə olan sürədə birdən-birə insulin düşünür ki, zaten mən bunun öhdəsindən gəlmirəm və insulin deposu sanki azalmağa başlayır. Bu zaman insulin az ifraz edir. Bu, daha qorxduğumuz məqamdır. Ki, demək ki, biz nə edəcəyik? Bir şəkildə şəkərə stop deməyə bacaracaq. Onun üçün qaydalar var, mən deyim. Əslində, hər kəs bilsin tamaşaçılarımızda. Demək, təbii şəkər salıcı var. Ki, biz gərək bugün də qoyardıq süfrədə. Bu nədir? Darçındır. Mən darçını sevmirəm. Bax, darçına o zaman allergiyan var mı? Nə var? Yox, mən ümumiyyət uşaqlıqdan darçını sevmirəm. Bəlkə də problemimiz odur. Çünki darçın biraz hiperallergendir, biraz da qoxusu xoşa gələndir. Mən özümü də o kateqoriya aid edirəm. Mən də sevənlər kateqoriyasında deyiləm. Darçın deyilsə, darçının toz şəklində istifadəsi deyil, onun çubuqları var. Çubuğundan istifadə etdi mi? Gündə bir dəfə heç olmasa çayın içində. Biz nə etməliyik? Demək ki, daha çox un tərkibli şirniyyatlar və ax şəkərdən ibarət şirniyyatları deyil, quru meyvələrlə şirniyyat dozamızı alsaq, çünki pankreası bir şəkildə şirniyyatla bəsləmək lazımdır. Amma bu, bəsit karbohidrat deyil, yəni bəsit şəkər deyil, geç həzm olunan şəkər, belə deyək. Bununla onu bəsləsək, pankreas bir şəkildə doyur. Yəni, istədiyini aldı mı, qani olur və bu zaman bizim bəsit şəkərə ehtiyacımız olmur. Mən elə düşünürəm ki, Sevaçka, burada da biraz seçiciliyi önə çıxartsan, bu şəkər yox, o şəkər deyə istəsən, bunun da öhdəsindən gələrik. Əslində, indi çox qorxulu bir məqam deyil, amma bu şəkər ehtiyacını da bir şəkildə ödəyək və asılı da qalmayaq. Əsas istəyimiz odur və təbii ki, sağlam bəslənək ki, sağlam formada olaq. Sən deyil, nə düşünürəm? Bu arada hərdən fikirləşirəm ki, baxırıq ki, insan 80 yaşı var, 90 yaşı var. Bu insan, özü soruşanda mən hər şey yemişəm, baxıram da ki, bu yaxınlarda... O xoşbəxtdir, fiziologiyası onun. Bu yaxınlarda da belə bir məclisdə idik. Bu yaxında deyəndə ki, elə də yaxında deyil, yəni bir neçə öncə. Çox yaşlı insanlar idi, çox. 75, 80, hər şeyi, bəli. Anladım səni. İnanırsa, stola nə gəldi, gördüm ki, bu insanlar hər şey yedi də, hər şey. Yəni, mən belə qatıb qarışdırsaydım, mən yəqin səhər... Mən yox idim, yəqin. Bizi izləyən izləyicilər də yəqin beynində bu sualda o fikirlər var. Dəfələrlə bu sualı eşitmişəm ki, deyirlər ki, biz şəkərə çox toxunuram. Mən deyirəm, şirinçay içməyin. Bəlkə eşitmişsə də. Ancaq şirinçay bizim düşmənimizdir. Bu, belə bir qida növü olmalı deyil. Sual gəlir ki, bəs necə olur, Leyla xanım? İllərlə uşaqlıqda. Şirinçay içmişdik, bəs xəstələməmişdik. Baxın, əzizlərim. Dediyim də elə odur ki, kim sizə qarantiya vermir ki, siz cavansız, bugün o problemlə özləşmirik. Zaman-zaman, məsəl üçün, 40 yaşın üstü, 45 yaşın üstü, şəkərin əslində problemi üçün nədir? Şəkəri biz yeyək və onu əridə bilək. Əsas məsələ odur. Amma az bir şəkər yiyən insan deyir ki, mən heç yemirəm, çox az ölçüdə yerəm və o məndə problem yaradır. Baxın, bilirsiniz bu nədir? İllərlə sizin o şirinçayı içərəm, heç nə olmaz dediyiniz məqamlardır. Bu, bəlli bir sürəcə heç bir problem yaratmır orqanizmdə, anlatabildim mi? Amma illər sonra bu gəlir. Yəni, müəyyən vaxt kəsində fiziologiya sizi qoruyur. Pankreas vəzi sizi qoruyur, yəni mədəaltı vəzi, onun hormonları qoruyur. Neyruhumoral sistem var, düşüncə dedin. Biz nə düşünürsə, bəzən
Necə olur ki, biz gün ərzində heç qida qəbul etmədən də iş fəaliyyətində ola bilirik. O işdən aldığımız zövq bizə elə bir emosiya verir ki, biz xoşbəxtik və yemək yeməmişik, hansı ki qidaların bizim axı energetik funksiyası var. Bizi energiya ilə bəsləyir, eyni zamanda xəstəliklərdən qoruyaraq müdafiə edici funksiyası var. Bu funksiyanı biz qidadan almadan başqa cür təmin olduq. Necə? Çünki neyrohumoral istiqamətdə baş verir. Biz bəzən, məsələn, serotonin hormonu var da orqanizmada. Xoş bir hadisədən, gözəl musiqidən, gözəl insanla, mən məsələn sürətpərəst insanım, gözəl bir insandan gözəl emosiya ola bilər. Biləyimizdə də var bu. Gözəl bir heyvandan, deyilmi? Qəşəy emosiya alırıq. Bu zaman bizim dopamin reseptorlarımız yüksək səviyyədə aktiv olur ki, və serotonin hormonu ifrazı başlayır, yəni xoşbəxtlik hormonu. Bu hormonu belə hadisələrdən ala bilirik. Bəzən bu hadisələr çox az həyatımızda baş verir ki, biz bu xoşbəxtliyi ala biləcəyimiz məqamlar az olur. Bu zaman biz yeməyə sökənirik. Köklənirik şirniyyatlara, sevda xanım. Amma bədən onu istəyir, bədən onu tələb edir. Yəni. İnsan məncə öz bədənini dinləməyə bacarmalıdır. Əslində, bədən özü deyir, bunu ver mənə, bunu istəmirəm, bunu eləmə, bunu elə. Bütün günü məşqlər, konsertlər, bir həftənin ərzində 5 konsert vermişəm. Bu şəhərdən o şəhərə, o şəhərdən o şəhərə, Avropa turnelərim olub. Yenə də yəni, mən şirniyyatı unutmamışam, mən şirniyyatı sevirəm. Amma onu deyim ki, məsələn, bayaqları şirin çaydan danışdım. Mən illərlə şirin çay, mən uşaqlıqda mən içirdə bilmirdilər onu. Ümumiyyətcə, məktəbə gedəndə hamı səhər durub şirin çay içib, mən heç vaxt şirin çay içməmişəm. Bu gözəl. Amma bir neçə il öncə başladım, hiss elədim ki, mən şirin çay içmək istəyirəm. İstəyirəm. Arada başladım. Bu, dedin mi, az öncə mən genetikaya toxundum. Bə. Biz, yəni, əslində bizdə də var. Yəni, o bir şəkildə ondan ehtiyatlı olacağımız məqam var ki, bunu sonra xırdalayaram ki, genetikada olan həssaslıqda. Bəli, bir də bir şey deyim. Məsələn, illərlə bizə dietada oturanda qreçka yedizdiriblər. Səhvdir. Düzdür. Səhvdir, əlbəttə səhvdir. Amma mən bir şey deyim. Mən bu qreçkanı yiyirdim o mədəm həssas olan vaxtlarımda. Hiss edirəm ki, nəsə mən yaxşı gəlmir bu da. Yadımda mən yadıma gəlirəm. Mən aşı yirdim, düyü yirdim. Əslində, bəli, bu qarabaşaq yarmasıdır. Yəni, el arasında hər kəsin qreşka deyə bildiyi. Türklər qarabuğday deyir bu arada buna. Yəni, onun əslində hiperatsid təsiri var. Yəni, turş orqanizmə düşdükdən sonra turş mühit yaradır. Bu bildiyiniz nəyə bənzir? Bəzən, məsələn, xəstə insanlar şöbədə yatırsa, stasionar şəraitdə, xəstəlikdən sonra sovet dövrdən belə vardı. Stol 1, stol 2, stol 3, pəhriz stolları idi. Onları, həmin bu stollar həkim rekomendasiyası olmuşdursa, müəyyən, məsələn, toyğun bulyonu verilirdi, müəyyən qidalar. O bulyon da sonra bizə gəldi. Mən indi aydınladım. Birinci suyunu atırsan, ikinci suyu. Amma o vaxtları təmiz idi deyə, bəlkə də o problem yox idi. İndi mütləq birinci demək, suyu atmalı. Bura aydınladım nədir? Demək ki, bu insanlar üçün biraz çaşqınlıq yaradı. Necə olur Sovet dövründə doğrudur dediyimizi, indi biz yanlışdır deyirik, deyilmi? Bəli, nədir mən məsəl üçün qatı bulyonları içə bilmirəm. Nəyə görə? Əslində, əməliyyat keçirmiş insana, yəni immun sistemi aşağı düşdü deyə, o zaman biz qlikemik indeksi düşünmürük. Əsəl üçün, dietologiya elmindən bəhs edən də bulyon ziyandır deyirik, amma o həmin zaman xəstəyə verilir. Çünki göstərişlər fərqlidir. Yəni, o zaman xəstəyə immunitetini yüksəltmək üçün lazım idisə, bu qlikemik indeksini düşünmürdü. Yəni, yuxarı kalorili olmasını, deyək ki, xoşa gəlməz yağlar var tərkibində deyə, bu məqamları düşünmürdü. O yüzden de müqayisələr fərqlidir və qarabaşaq yarması ilə də olan məqam budur ki, zaman-zaman ən məhsum qidadır deyə düşünüb, heç nə yeməsə bunu yeyə bilirdiysə. Amma baxın, mədədə deyək ki, qastritdən, bir də daha çox hiperatsid qastritdən əziyyət çəkilirdisə, yəni turşluq həddən artıq çoxdursa, deyək ki, boş mədəyə daxil olan qarabaşaq müəyyən müddətdən sonra parçalama nəticəsində turş mühit yaradacaq. Turşun yanında yenidən turşluq çoxaldı. Bu nə olur? O zaman əziyyət çəkilir. Amma qələvi mühit elementar olaraq həmin zaman kartof soyutması yeyilsə, siz bəlkə hiss edərdiniz ki, mədənin ağrısı keçdi. Hansı ki, mən kartof tərəvəzini ümumiyyətlə yemeyin deyirəm, az yeyin deyirəm. Yəni, ümumi dietologiya elmində, yəni aşırı karbohidratdır, şəkəri yüksəldir, qlikemik indeksi yüksəldir. Amma
az yendir. Amma bu hadisədə olar. Anlata bildinmi? Yəni nədə olar? Hansısa çıxılmaz vəziyyətdə mütləq lazımdır. Bəli. Kimsə səhər durur apelsin şirəsi içir. Mən onu eləyə bilmərəm. Ümumiyyətlə o tərs səhvdir. Bunu biz kinolarda çox Braziliya seriallarında hər yanda görmüşdə sanki təndə səhvdir. Nəyə görə? Ac qarını apelsin. Çünki saat 8-dən, o deyək ki, günün birinci yarısından etibarən iç orqanlarımız ayılır. Bunların ifraz edəcəyi fermentlər, deyək ki, mədənin seyikli qişasını ifraz olunan H-klorid, hamısı bir şəkildə oyanıblar və ifraz olmağa başlayırlar. Bu zaman ora atacağımız qida çox önəmlidir. Dediyim ki, turş mühiti yaratmasın. Apelsin şirəsi nədir? Turş mühiti yaradacaq. Məncə, yaxşı su içmək səhərdir. Süd belə yaxşıdır, su belə yaxşıdır. Təbii ki, çiğ qaynamamış, təmiz su içilməsi otaq temperaturunda çox önəmlidir. Əziz izləyicilərimiz, yenə də mən həkim dietoloqumuz Leyla Zülfüqarlı olaraq öncəki sujetlərimizdə olduğu kimi sizlərin sualları ətrafında mövzularla qarşınızdayam. Yəni, öncəki sujetlərdə söz verdiyim kimi ki, sizlərin hər zaman düşündüyünüz arıqlamaq üçün hansı cəhdləri edin və mən də söyləyirdim ki, baxın əzizlərim, yetər ki, sağlam qidalara keçəsiz və bu o qədər də çətin deyil, çünki sağlam qidaların çeşidi daha çoxdur, nəinki qeyri-sağlam qidaların. Sadəcə insan təfəkkürü belə kodlaşıb ki, daha rahatın dalınca həmişə insan qaçır. Biz uzun illərdə məhz qeyri-sağlam qidaların içərisində böyümüşük, bu cür kodlaşıb genetikamız və eyni zamanda bu cür mexanizm bu cür, yəni öyrəşmə stereotiplərimiz bu cür inkişaf edib. Əslində, bizim seçəcəyimiz sağlam qidalar görün nə qədərdir? Mən ad çəkmək istərdim ki, qətiyyən düşünməyin ki, sağlam qida dedikdə ora çörək aid deyil. Əslində, doğru çörəklərimiz özü ilk başda sağlam rasional qidalar içərisindədir. İkinci yerdə süd məhsullarıdır. Bütün süd məhsulları sağlam qidaya aid edilir. Süd, kəsmik, qatıq, pendir, bunlar gündəlik istifadə etdiyimiz qida qruplarıdır. Üçüncü tərəvəzlər, meyvələr, çərəzlər. Baxın, biz öyrəşdiyimiz bir Azərbaycanlı mətbəxində öyrəşdiyimiz belə bir qayda vardır ki, biz çaylarımızı daha çox ağ, bəyaz, qəndlə istifadə edirik ki, bu da bizim köklük səbəblərimizin içərisində ilk yerdə durur. Sərf qidalarımız dediyim kimi daha azdır. Bu yetər ki, şirniyyatlar, sərf şirniyyatlar orqanizmi uzaqlaşdıraq, işlənmiş qida qrupundan uzaq duraq. Baxın, bunlar çox təhlükəlidir. İşlənmiş qidalar hansıdır? Deyək ki, orqanik olan yağları daha çox işlədərək mətbəximizdə istifadə etməliyik ki, bura təbii ki, trans yağları aiddir, margarin yağları aiddir, yəni mənşəyi məlum olmayan çox yağlar. Amma bitki yağlarından zeytun yağını, kərə yağını istifadə etməklə biz doğru yağlara keçid etmiş oluruq. Məsələn, tərəvəz qruplarının içərisində mən bir misal çəkim ki, kələm qrupu. Biz mətbəximizdə kələmi nə qədər istifadə edirik? Heç kələmli salatlar bol-bol istifadə edirikmi? Hansı ki, bu çox sağlam qidadır. Xeyr, və yaxud deyək ki, daha çox istifadə etdiyimiz tərəvəz nədir? Bir orta statistik Azərbaycanlı ailəsini götürsək, daha çox kartof tərəvəzindən istifadə edirik, nəinki kələmdən. Deyilmi? Amma kartofun özünü yeməklərdə daha çox istifadə etməmiz təbii ki, bizim kökəlmə səbəblərimizin içərisində ikinci sırada duran kökəlmə səbəbimizdir. Və üçüncü səhv qidalardan toxunmuşkən şirinçay adlı bir bəlamız da var ki, bu da əslində bizim genetik kodlaşmış səhv qidalama alışqanlığımızdır. Yəni, biz gözümüzü açıb belə görmüşük ki, şirin çay içməsən zehnin aktiv olmayacaq, deyək ki, immunitetin zəif olacaq və insanlar şirin çayla səhər qəhvaltısı ediblər ki, bu etdiyimiz ən ciddi səhv olubdur. O yüzdən də yetər ki, əzizlərim, şirin çaya stop deməyi bacarın, ax qəndlə çay içmələrə stop deməyi bacarın, kartofla ətli yeməklər pişirməyi azaldın, yetər ki, fast foodları almayın, yetər ki, energetik və qazlı içkiləri ümumiyyətlə rasionumuzdan çıxardın. Yəni, bunu hətta qonaq getdiyiniz məclisdə belə görsəniz, yaxın durmayın. O zaman inandırım sizi, bu 5-6 qrupda yer alan bu səhv qidaları uzaqlaşdırdıqsa, yerdə qalan bütün bəsim qrupları əslində sağlam qida qrupudur. Qidaların kimyası var. Yəni, hər qidanın özünün
kimyəvi tərkibi var, özünün kimyası var, orqanizm düşdüyündən sonra parçalama nəticəsində nə baş verəcək, bunlar önəmlidir. O yüzdən də bir mədə traktına əziyyət çəkilirsə, onun pəhrəzi deyəcək biz dedik, siz də ayrı olmalıdır, arqalamaq üçün ayrıdır. Son vaxtlar ümumiyyətcə bu çox böyük problem olub insanlar üçün. Əsas olur ki, insanlar təmiz qidanı tapmaqda problem. Bu bizim ölkədə düşünürəm qida təhlükəsizliyi agentliyi bir ildir hələ ki cavandır. Əslində onların görəcəyi işdir. Çox böyük işdir. Çünki hər bir yerdə yoxlamalar getməlidir. Hər bir punktda yoxlama getməlidir. Yəni biz axı alışmışıq. Bizdə hər zaman natural qida olub. Yəni biz heç vaxt belə şeylər yeməmişik. Axı o hissəyə də gələcəm ki, tamam, yəni, doğrudur. Ona görə biz onu normal. Yaxşı, bu Amerikada yəni bütün gün onlar hamburger, cheeseburger və s. yeyirlər. Çox da xəstələnmir, çünki genetika artıq yaddaşında keçmişdə. Onlar alışıb da ona, amma bizdə azərbaycanlılarda həmişə ev yeməyi olub, ev xörəyi olub, biz alışmışıq normal qidə və indi bizə bu yeməyi, bu qidanı yeridirlər, biz insanlar xəstələnir, biz niyə özümüzün düşməniyik? Demək, onda təsadüf deyil də, niyə xəstəliklər çoxalıb, yox? Bəli. Mən onu demək istəyirəm ki, əvvəllər uşaqlıqda mən eşidirdim, hansısa qoca bir insan artıq 75-81 yaşında 10 nəfərdən, 15 nəfərdən birində xərçəng olurdu. Amma indi nə qədər çox alıb? İndi addım başı hər üçüncüdə cavan insanlarda mən eşidirəm ki, xərçəngdir. Niyə? Qida. Ekologiya. Qida terroru var. Bəli, qida terrorudur bu. Əslində, bəlkə də bu bəşəri bir problemdir. Bunu düşünərkən həlli yollarını çox rahat görə bilirik, deyilmi Sevdağa? Baxırıq ki, bu nədir, bunu həll eləmək. Sadəcə, asan deyil, bir şeyin başında bəşəri... əzizim Leyla, pul durub. İnsanlar pul qazanmaq üçün başa düşürsünüz ki, o kimsə özünə biznes eləyəcək, onun vecinə deyil ki, kimsə yiyəcək, xəstələnəcək, öləcək, o onu düşünmür. O onu düşünür ki, mən pul qazanım. Düşünürəm ki, insanlar necə pulu yiyə bilir? Mən onu haram pul hesab edirəm. Və əslində bunlar geri dönən mexanizmdir. Çox dəhşət bir şeydir. Yəni, biz buradan xilas etmirik, səhv qidan xəstələnirik. Sonra da orada tib, yəni medikamentozlara, həblərə tökəcəyimiz pulla da ikincili zəhərlənmə baş verir orqanizmada. Və bu zaman xəstəliyin xilası üçün deyil, biz elə xəstənin məhvi üçün çalışmış oluruq, sən demə. Yəni də biz, yüzden, niyə biz özümüzü niyə öldürməliyik ki? Necə qıyır insan? Ona görə də yenə elə mən İbn Sina'yı xatırlayacağım. O vaxt demişdi ki, tam əsrlər öncəki, əslində xəstəliyi deyil, xəstəni müalicə etməliyik. Yəni, nə qədər çox müdrik kəlamdır. Yəni, bir insanda baş ağrısı varsa, bugünkü günə baş ağrı kəsici içərək olmaq, bu müalicə deyil. Çünki nəticəni müalicə etmək lazım deyil səbəbi. Səbəb isə budur. Yəni, bu dedim. Leyla, yəni, bunun içində yazılmış. Bunun içində yazılmış qaydalardır, qidalardır. Leyla, bu yaxınlarda kitab bıraxdırmışsan və çox maraqlıdır, çünki bu hamını çox maraqlandıran bir mövzudur, sağlam qida və düşünürəm ki, bugün çox lazım olan kitablardan biridir və çox istəyərdim ki, o kitabla məndə o zaman mütləq imzamla, bunu öz imzamla, təbii ki, çox böyük sevərək, həvəslə bunu indi təqdim edəcəm. Çox gözəldir. Əslində kitabımızın, demək, bir hissəsi Azərbaycan dilinə yazılıb. Köklüyün sirri arıqlığın açarı. Niyə? Çünki bir köklük varsa mütləq ki, onun sirri var, səbəbi var. Yəni səbəb tapılmalıdır. Digər tərəfi rus dilindən, yəni İki tərəflidir, baxın. Sekret ajrenya, klüç pahudeniyo. Burada müxtəlif mövzular var, təbii ki. Xanımlara aid mövzular var, hamilələrə aid mövzular var. Və qidalarımız, ki bizim xilas yolumuzdur, bunlar da var. Təbii ki, mən bunu çox böyük sevgi ilə təklif edirəm. Mən belə düşünürəm ki, hər bir evdə bu kitabdan olmaq. Çünki sağlam qida haqqında yetərincə informasiyamız olmalıdır. Həm də həkim tərəfdən. Çox çay içdim mi, Seva? Çay iç. Mən çevriliş başlamamışdan öncə də çay. Bax, çayı deyirik. Biz Azərbaycanlılar hər dəfə çay içirik. Yaxşı. Bəs çay bəyən xeyirdir insana. Çay da ziyanda axı mən bilən. Demək, mən az öncə söylədiyim ki, o qayda qidaları... Yəni, elə qidalar var ki, onlar bizim milli dəyərimizdir, milli kaloritimizdir. Şəkər bura kimi elə çay da odur, paxlama kimi, şəkər bura kimi çay da odur ki, çox içsək ziyan olacaq, az içsək ona qarşı sevgimiz qalacaq. Qara çay, baxın, budur. Çox içiləndə dərs verir su da. Az içilir, aysa. Qara çayımız da budur. Yəni, bax, mən həmişə açıq çay içirəm. Çox Leyla kitabımı verdi. İlk öncə, çox sağ ol, təşəkkür edirəm. Çox sağ ol, minnətlərəm. Sevərək. Oxuyarsan, oradan da faydalar olar hər halda. Çox təşəkkür edirəm.
Düşünürəm ki, mən bir dənə çay açıq içmək lazımdır. Tamamilə doğrudur. Çünki niyə çay kafein ağırlığıdır. Kafeinin də bəlli bir oranı var da. Məsələn, indi buradan da yenə izləyənlər... Mədiyə də ziyandır. İzləyənlər deyə bilər ki, bəs kofe, çay elə eyni kafein ağırlığı vermirmi düşünənlər olacaq təbii ki. Demək necədir? Kafein ağırlığının bəlli bir ölçüsü var. 1000 mg purin alkaloidlərdir tərkibində də. Bunu çox aşmazsa, çox üzərinə getməzsə ziyanı olmaz. Onun üçün də bir kafeindən toxunduq. İkinci, bu işlənmiş mayedir də. Yəni, su qədər maksum deyil. Bəli. Bir suyun kalorisi sıfırdır. Çayın isə bu şəkildə təbii ki, kalorisi yoxdur. Amma biz çayı su kimi içirikmi sadəcə? Yox. Təbii ki, onun yanında hansısa şəkər var. O yüzdən də kalorisi vardır. İkinci səhvi. Üçüncü səhvi tərkibində olan kafein. Deyək ki, biz orqanizmə qəbul etdiyimiz qidaların tərkibindəki dəmirin sorulmasını əngəlləyir. Amma su belə bir xüsusiyyət daşımır. Su çox mahsumdur. Çox, su bütün bədənə düşən qidaları parçalayır, kimyəvi işlərini görür. Amma mən suyu az içirəm, amma bilirəm ki, suyu çox su mütləq. Mən məsələyə dedərdim, çayı necə həmişə deyirik? Əslində, bu çayımız soyudu, biz birazdan təzə çay içərik. Çay mütləq təzə şəkildə, ilk dəmlənən anında içilməlidir. Bilirəm, mənim atam heç vaxt 15 dəqiqə keçdisə artıq o köynə çıxardı. O zaman mən təsadüfi demərdim ki, böyük bir yazıcının mirasısınız. Hər halda yazıçılar çox mütailə edən, bu işi bilən yazır. Hər bir işdən müəyyən məqama deyil. 15 dəqiqə sonra çay köynə izləyir. Və ikinci məqam çayda nədir qara çayımızda? Bizim ölkədə əfsus olarsın ki, çay doğru dəmlənmir. Bir də bunu gördüm. Aha, necə olmalı? Əslində, çay dəmlənəndə temperaturda, yəni temperaturda çox qalmalı deyil. Çünki qara çayın dəmlənməsi tam 100 dərəcədə deyil. 98-99 dərəcədə dəmlənməlidir. Demək ki, biz elə qaynar sözü qaynar halında nədə 100 dərəcədir də. Onu tökdüyümü dəm alacaq. Yəni, bunu ekstradan temperatura qoysa, olacaq 110 dərəcə, 120 dərəcə, tamam mı? İnanlar görmüşəm ki, çayın əsas şəhərdəki su qaynayır, ağzı açıqdır, orada dəm parında. Çayını parda eləyirlər. Doğrusu odur. O daha doğrudur. O yüzden de belki başka yerde dəmlənən çaylar daha dadı olur, bəzən deyilər ki, doğru dəmlənir. Bir sənə sual vermək istəyirdim. Bəbəqlar şəkərdən danışır. Bəs o trasnikovu saxır. Trasnikovu. Bəli, çox gözəl. O təbii, onu yəni əslin işlətmək olar. İşlətmək olar. İndi ora gələcəm. Demək, trasnikovu şəkərindən bizim ağ şəkərin fərqi nədir? Bu eynən qara çörəyi ilə ağ çörəyin müqayisəsidir. Yəni necə? Qara çörək yəni çox tam işlənmiş, tam ağardılmış un deyil deyə. Yəni, köbud undur, düzdürmü? Köbud un bədəndən çox çətinliklə, gec həzmdən keçir. Bizə də gec həzm olan şəkər önəmlidir. Həmişə bir dənə yadda bunu saxlayaq ki, şəkər nə qədər gec metabolizmadan keçsə, bizim digər şəkərə ehtiyacımızı artırmayacaqdır. Yəni, sorulan şəkər yenidən şəkər istəyir. Gec sorulsa, gec istəyir. Çox razı qaldım, təbii ki, çünki mən... Ümumiyyətcə, bu mövzu məni çox maraqlıdır. Bu haqda çox oxuyuram internetdə. Gözəl, gözəl. Mən maraqlıdır. İndi isə kitabdan oxuyacaq. İndi isə inşallah, davuşə sənin kitabın var, kitabdan oxuyacam. Mövzu məni çox maraqlıydı və təbii ki, bu işin profesionalı ilə danışanda İnsan daha yeni bir informasiya alır, nəsə öyrənirsən. Hansı ki, biz hər dəfə görüşəndə çox vaxtımız olmasa bir dəqiqə, iki dəqiqə kimi danışırıq. Mən ona görə istədim özəllə qonağım olasan ki, çünki bu işdən daha çox sual verəcək insansan. Yəni, hər adamla bunu söhbət eləmək olmur. Və mənim bir sözüm var, həmişə deyirəm, sevirəm bu ifadəni işlətməyə. Yeməyin mədəniyyətini göstərib insan haqqında fikir söyləmək olar. Sevda xanım o insanlardandır ki, yeməyinə bax və xasiyyətini yeməyinlə bildirə bilirsən. Gözəldir bu. Hər bir şeyin keyfiyyətçisini sevirəm, bax, inan. İndi söhbət yenə də gedmir oradakı, hər bir şeydə. Bunu yemək, dolmanı da yeyirəmsə, hətta o aşı da yeyirəmsə, nəmi paxlavanı yeyirəmsə, keyfiyyətçisini sevirəm. Yoxsa minnətdaram, uğurlu olsun verilişin, inşallah ki. Və kitabını bir daha təbrik eləyirəm. İnşallah bu kitab da çox böyük uğur qazanır. Hələ təqdimatını eləməmişik, inşallah təqdimatında bir yerdə olarıq. İnşallah təqdimatında olarıq bir yerdə. Çox sağ ol, çox sağ ol. Sən də sağlayacağım, çox Təşəkkür edirəm bunun üçün. Beləliklə, bu qədər hörmətli izləyicilərimiz. Kifayət qədər danışdıq. Düşünürəm, özünüzə lazım olan məqamlardan burada hansı informasiyalar əldə edə bildiniz. Biz çalışırıq, sizin təkliflərinizi və rəylərinizi nəzərə almaq istəyirik. O yüzden də sizdən təkliflər gözləyirik. Bizim Instagram səhifəmiz var, burada yazılacaq. Sual və təkliflərinizi yollayın. Təbii ki, sizə maksimum faydalı olmaq üçün əlimizdən gələn etməyə hazırıq. Hələlik bu qədər. Növbəti verişlərdə görüşmək ümidi ilə.